Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Astarada baş verən güllələnmə hadisəsi ilə bağlı bəzi təfərrüatlar məlum olub. Hadisəni törətməkdə şübhəli bilinən Bəşir İsrafilovun qardaşı Fazil İsrafilov APA-ya bildirib ki, qardaşı və həmkəndliləri Namiq Əhədov arasında yaranan mübahisə namus üstündə baş verib. Belə ki, təqribən 7 ay bundan əvvəl Namiq Əhədov Bəşir İsrafilovun xanımına qarşı əxlaqsız hərəkətlər edib və bunu videoya çəkərək Bəşirə göstərib. Bu hal bir neçə dəfə təkrarlanıb. Bəşir, Namiqin onun xanımına etdiyi hərəkətlərə görə polisə də müraciət edib, sonra Bəşir yoldaşından ayrılıb, başqası ilə ailə həyatı qurub. Bir neçə gün bundan əvvəl yenə də onların arasında mübahisə yaranıb. Buna dözməyən Bəşir, atalarından yadigar qalan ov tüfəngini götürüb Namiqi qətlə yetirib, sonra da həmin ov tüfəngi ilə üz nahiyəsini atəş açaraq özünü də öldürmək istəyib. Hazırda faktla bağlı rayon prokurorluğunda cinayət işi başlanıb. Araşdırmalar davam etdirilir.